Sokar yanacaq doldurma məntəqələrində yoxlamalara başlanacaq. Yoxlamaları Sokar Petroleum Qapalı Səhimdar Cəmiyyətinin müraciəti əsasında İqtisadiyyat Nazirliyi yanında antinisar və istehlak bazarına nəzarət dövlət xidməti aparacaq. Sürücülərin ən çox narazı qaldığı məqamlardan biri də yanacaq doldurma məntəqələrində satılan benzinin keyfiyyəti ilə bağlıdır. Onlar həcm normativlərinin pozulduğunu da iddia edirlər. Belə negatif halların qarşısını almaq üçün Sokara aid yanacaq doldurma məntəqələrində yoxlamalara başlanacaq. Bəzi sürücülər iddia edirlər ki, Sokar yanacaq doldurma məntəqələrindəki AI-92 markalı benzinin keyfiyyətində problemlər var. Bəzi vaxtlarda isə satılan benzin çənə əskik vurulur. Bu yaxınlarda 5 manat verdim, orada da 5 manat yazılıb. Benzin azdır. Səsi də gəlmədi, deyirəm, qardaş, üzüm göndərim, belə bir göndərim, yer vurmuşam. Deyirəm, qardaş, axı vurmadın sən. Burada səsi də gəlmədi, deyirəm, vurmuşam, ama da çək ala, yazı bir yerə. Adətən Sokardan çox istifadə edirəm, ama keyfiyyəti məni açmır da, yəni maşın yaxşı işləmir. Adətən 92, məsələn, benzin yaxşı yandırmır. Yəni sərfiyyatı artıq ki olur, maşın ondan sonra xarab olur, müəyyən şeylər var ki, ama 95 ilə sürəndə bu maşın yaxşı işləyir, yaxşı, məsələn, tez xarab olmur. Benzini vurursan, nə maşın yaxşı işləmir də, elə bilginən ki, nə bilim, motor səs eləyir də belə. Nəysə benzin keyfiyyəti yəqin aşağıdır, ona görədir, bilmirəm. Belə-belə problemlər çıxır. Antinhisar və istehlak bazarına nəzarət dövlət xidmətindən bildirildi ki, satılan yanacağın keyfiyyət və həcm normativlərinə əməl edilməsi üzrə Sokar yanacaq doldurma məntəqələrində nəzarət tədbirlərinə başlanıb. Həmçinin satış zamanı istismar olunan ölçmə vasitələrinin metroloji yoxlanması və digər müvafiq fəaliyyətlərin icra olunması planlaşdırılır. Bununla bağlı Sokara sorğu göndərdik, amma qurumdan məsələyə münasibət bildirilmədi. Anar Əsədov, Zöhrab Şirinov, Xəzər Xəbər.